Mənim 17 yaşım var. 9-cu sinifə qədər məktəbdə oxumuşam. Amma mən ali təhsil almağı istəyirdim, yəni universitetə girmək. Mənim 27 yaşım var. Ailənin tək uşağı olmuşam və bəlkə də buna görə həmişə mənim nazımla oynayırlar. Əsasən də anam. Anam mənim ən yaxın dostum idi. Çox işləyirdi və çox stresli olurdu həmişə. Amma buna baxmayaraq bizimlə çox mehriban idi. Heç zaman nə atama, nə də mənə əl qaldırmayıb. Yəni bizə pis olmayıb. Amma bir 4 il bundan qabaq o dünyasını dəyişdi. Mənim 34 yaşım var. Bağça müəllimiyəm. Bir oğlumla yaşayıram. Məktəbdə bir gün bacım məni qızlarla danışdığımı gördü. Gəldi anama dedi. Mənim anam da sərt biridir. O gündən sonra mən artıq məktəbdə oxumuram. Amma mən ona qayıtdım, dedim ki, bacım da oğlanlarla danışır. Amma o dedi ki, o qızdır da, ona olar. Mən də müəllim olmaq istəyirdim. Hətta müəllimlərim belə deyirdi ki, səndən çox yaxşı müəllim olacaq. Mən də universiteti bitirdikdən sonra qrup yoldaşımla evləndim. Biz birimizi çox sevirdik. 2 uşağımız oldu. Mən uşaqlıqdan müğənni olmaq istəmişəm. Həmişə oxuyurdum, hər yerdə oxuyurdum. Amma mən anama demək deyəndə ki, mən konservatoriyaya oxumaq istəyirəm. O yox dedi. Heç cür razı olmadı. Bizim nəsildə oğlan müğənni ola bilməz. Qıza baxmayın. Oğlan müğənni hamı pozğun gözündən baxır. İndi mən özüm düşünəndə başa düşürəm ki, o qonu-qonşuya görə ətrafda nə deyərlər deyə o sözü deyirdi. Çünki özüm mənə piano çalmağı öyrətmişdi. Beləcə. Sonra mən kollecə daxil oldum, bağça müəlliməliyini. Uşaqları sevirdim. Baxma da, kişi üçün uşağa baxmaq bir instinktdir. Sonra evləndim. Biz arvadımla əslində hər şey yaxşı idi, amma 3 il idik bizim uşağımız olmurdu. Müalicə alırdıq, həkimlərə gedirdik. Amma nəticəsi yox idi. Yoldaşımın ailəsi də mənə qarşı soyuq idi. Onlar arvadıma deyirdilər ki, sən arvad xeyli ağırsan, get yeni başqa bir kişi tap, uşağın olsun, nəslimizin davamçısı olsun. Bunu özüm eşidirdim. Məktəbdən çıxandan sonra mənə elçi gəldi. Məndən 10 yaş böyükdür qız. Atam maraqlandı. Dedi, yaxşı biridir. 3 il Moskvada yaşayıb. İndi evlənmək üçün Bakıya köçüb. Anam da sərt biridir. Onlar nə desə olacaq yəqin. Bəlkə evləndən sonra məni universitetə oxumağı qoyar. Ali təhsil almağı qoyar. Hələ görməmişik bir-birimizi. Yaxşı adama oxşayır. Amma bir müddətdən sonra evə gec gəlməyə başladı. Hərdən ümumiyyətlə gəlmirdi. Gələndə də ya çox aqressiv olurdu, ya da birbaşa qaçırdı öz otağına və orada yatırdı. Qollarına hansısa bir izlər tapmağa başladım. Düşünürəm ki, nələrəsə qurşanmışdı. Və bu araları heç demək olar itirdi, heç evə gəlmirdi. Axtarırdım, hərdən tapırdım, hərdən tapmırdım. İradımı bildirməyə başladım, buna görə şillə yedim. Düşündüm, olur, yenə hər bir ailədə olur, keçir. Amma bir dəfə uşaqlarımızı döyməyə başladı, acılamağa başladı. Onda düşündüm ki, artıq yetər və uşaqları da götürdüm, getdim atamgilə.
Amma elə axşamı gəldi, qapını qırmağa başladı. Hədələməyə başladı. Uşaqlarımızı yəni qaytarmağı tələb etdi. Biz də açmadıq. Sonra kirayə ev tutdum. İşə gedib gəlirdim. Atam da uşaqlarıma baxırdı həmin müddətdə. Bağçaya, məktəbə aparıb gətirirdi. Sonra mən həkimə gedəndə öyrəndim ki, bizim uşağımız olacaq. Çox sevinmişdim, buludların üstündə elə uçurdum. O sevincdən gəldim, yoldaşıma dedim. Əslində hamı sevindi, biz bir masanın ətrafında oturmuşduq. Hamı mənə qarşı münasibəti dəyişmişdi. Yemək bişirirdim, evi təmizləyirdim. Evə nəsə almaq lazım olanda anam qoymurdu. Deyir, oğlan uşağının çöldə nə iş var? Hər tində bir dənə qız var. Bacın evə gələndə alar, deyirdi. Bir tərəfdən baxıram ki, evlənəndən sonra hər şey dəyişilə bilər. Nə də olmasa xarici görmüş adamdır. Yəqin bilir nə yaxşıdır, nə pis. Ümid edirəm hər şey yaxşı olar. Yoxsa burada dustaq həyatı yaşayıram. Bir gün də işdən evə qayıtmalıydım. Qayıdan zaman iş yoldaşım təklif etdi ki, gəl səni ötürüm. Dedi, nəqliyyata minmə. Yəni, qadın xeylaları çoxdur. Kim sataşar, kim nə söz deyər. Mən də razılaşdım. Amma bilmirdim ki, arvadım mənziliyirmiş. Özü də çoxdandan. Bloka girəndə tutdu məni. Başladı hədələnməyə. Mən də əlacısız qalıb başladım qışqırmağa. Amma yaxşı ki, bu zaman məhəllədə arvadlar var idi. Söhbətləşirdilər. Onlar gəldilər yardıma. Mən də bu zaman qaçdım evə. Mən amma yenə həkimlərə gedirdim. Və bir gün həkim mənə dedi ki, sənin uşağın oğlan olacaq. Və çox sağlam bir uşaqdır. Mən bunu arvadıma deyəndə, onun mənə qarşı bütün münasibəti, sevgisi yox oldu. Hətta ailəsinin də. Onlar deyirdilər ki, bu qədər gözlə, bu qədər il gözlə, axırda gəlsin oğlan uşağı olsun. Bizə qız lazımdır, qız nəvə lazımdır. Nəslimizin davamçısı lazımdır. Oğlan sapar, abort elə. Amma mən onların fikrini dəyişməyə çalışdım. Bunun üçün mübarizə apardım. Amma alınmadı. Və çamadanı götürüb ayrıldım. O öz yolunda, mən öz yoluma. Söz verirəm ki, özümə. Oğlum olsa, ona sonuna kimi dəstək olacam ki, nə istəyir olsun. Mənim qanadlarımı qırdılar. Amma ona kömək edəcəm ki, o oxusun. Onun əlindən bəlkə də 7-yə yaxın ev dəyişmişəm. Demək olar 2 aydan bir ev dəyişirəm. Ki, tapmasın. Atasıyla da danışmışam bu barədə, boşanmaq istəyirəm. Amma o da heç bir şeylə yardım edə bilmir. Çünki arvadım deyir, mümkün deyil. Deyir, öldürərəm bu halda. İndi düşünürəm ki, oğluma görə atdığım bu addım çox düzgün addım idi. Heç peşman deyiləm. Bir axşam taksidən Baxdığınız təxəyyülümüzün məhsulu olsa da, qadın və qızlarımızın hər gün üzləşdiyi acı reallıqdır. haraya gedəm bir axşam
taksidən düşüb payıza, bilmədim haraya. Qadınlara və qızlara qarşı zorakılığa son qoyaq.